Bax, gəldi, çıxdı. Bax bura Şirinəmgilin evidir. Bu Ziva xalagilin evi. Bax bu da gəlir. Əmgilin evidir. Əmgilin evidir. Bax bu. Əmgil. Allah sizə rəhmət eləsin. Ay əmgil. Bax bu da sizin evdir. Bəhlul. Bu sizin pləkəninizdir. Ha, bu əmimgilin evidir. Bu pləkənidir. Bax bunların. Bax bu sizin evinizdir. Pləkənizdir. Bax. Görün. Buradan keçdikcə bunların tolasıdır bu. Hə, tapmışam edəm. Gəldi. Əmgilin. Yox, çəkdi, əmim gilin şeydə çəkdim. Onları pləkəni tanıyıram uzun qıraqdan. Pləkənə? Hə, nədən qorxasıyıq ki? Pləkənə. Bax, əmim, bu sizin evdir. Özümüzün üçün tapmasam da sizin üçün tapmışam bir şey. Bax. Pləkənlə buradan çıxırdıq. Yadımdadır. Bax bu da. Əmgilin evidir. İndi öz evimizi yem tapmalıyam. O da bizim ev olacaq deyə bax bu. Ha. Bu da bizim evdə o da əmgilin evidir. Ha. Əmgilin evidir bu. Görək birdən minnadan ehtiyatlı olaq. Hər şey düzələcək. Ha, baxın, aqa. Deməli, bu da onda Arazın evidir. Hə, o ev bir sən kimdə Arazın? Ha, şimdi mən öz evimizin yoluna çıxacağım. Ha. Bizim evdəki dağılıb. Bax, bu da bizim yoldur. Bu da İldırım əmgilin evidir. Bu da cığır yoldur. Bax, həmən cığır yol. Bu da kim? Elxanın evidir. Elxanın. Həmən bax, bizim də ana yol buradır. Görək, köpə uşağı nəsə bastırıb elə yerlər. Boxa düşəcək. Ha, bax, İldırım əmgilin evi. Gəldi. Elxan gilin evidir. Oradan gəldik. Bax, bizim həmən bu cığır yol. Ha. Burada tuğla var idi. O vaxt, bax bu bizim tuğla olan maldır. Gəlsən. Hə, bura nəsə kabel gedirik. Bu nə də belə? Qurtdum da sənin filanınıza doxşuyur. Hə, bu da bizim evimiz. Ay, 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 ay. Qazaq deyə qazımız elə qalıb burada. Ay Allah, evimiz. Allah, sağ şükür, yat, yat. Ha, bu bizim evdir. Bax, həmən cığırdı. Həmən yoldu. Köhnə qalıb. İncil bitib. Heç olmasa barımızdan öf. Arxa evimizdir, bu da zalımızdır, o da bizim. Bu da köhnə qazımız. Allah sən saxla. O da əmgilindir, iki mərtəbəli. Həmən. Futonyada gəlisi. Futonumuz, bax, o vaxtı qaldı qapının ağzında. Ha. İndi. Bax, bu da
aralıqdır hemen. Dağlıq, orta aralıqdır. Bu da Məzar Gilin evidir. Bu rəhmətli Yusuf Ağacının tolasıdır. O da onların evidir. Yusuf Ağacının evi. Bu evdəki əmgilin evidir, 2 mərtəbəli. 6 ev durur. Oraya görüm, oraya yaxınlaşa biləcəm mi? Yavaş yavaş. Ha. Bu əmgilin zaboru, tolasının zaborudur. Bu da toladır. Əmgilin tolasıdır. O da onların şeycilə gedən yoldur. Darvazaları ilə tolanın arasıdır. Ha. Bu da əmgilin evidir. 2 mərtəbə. Üstünə bir şey qalmayıb. Buradan da daxmaydı çıxırdı. Ay, ay, bir dənə hesat qalmıyor, vay Allah. Hesat qalmıyor. Buradan da çıxıb gedirdi. Dəyin görüm. Rəhmət Yusuf Ağacının evidir bu da. Yusuf Ağacının evindən. O vaxtıca gəldilər, bax, bax nə, narın evidir. Hay. Ha. Bu da onların balaca dam şey evləri idi. Balaca, o da Nahat Xalacının evi. O birisindəki Əbülfət Gilin evi. Əbülfət Gilin evi. Ha. Bu onda Ceyran Əlinin evi budur. Əbülfət Gilin evi deyə odur. Bunların da tuşunda Nahat Xalacı ilə Əbülfət Gilin evi deyə odur. Esas qalmayıb. Yaxdı. Yaxdı. Çəngərdən yoxdur esas. Əlamət. Bax, bu da bizim həmən yol. Uşaqlıq illərim. Ay, ay. Ay, aman, aman. Alçanın yeri deyə bax, düz buraydı. Bax, burada həmən o şeyin incilliyin divi idi, burada da alçı idi. Bax, burada. Alça buradaydı. Buradan yeyirdi.